Rəsvər sakini Smazada Pərviz Sarbalıoğlu, 2-ci Qarabağ müharibə iştirakçısı könüllü şəkildə yollandım. Füzuli, Xocavənd, Şuşa istiqamətlərində döyüşlərdə fəal iştirak etdim və döyüşlərdə bir il ərzində gəlmişəm və səhətimi itirmişəm. Orada Laçın dəhlizində milyonluq vannasına düşəndən bəri, yəni beyin travması aldım, şum itirən ancaq qabağa getmişik, baxımsızlıq yəni və gəlmişəm. Döyüşdə olmuşam, peşman da deyiləm və sizə müraciətim odur ki, Canan İlham Əliyev, sizin səsə səs verdim, səsimə səs verin. Mən səhətimi itirmişəm, yəni işləyə bilmirəm, psixi problemlərim var, ailəmdə problemlər söhbətlər yaranır, hətta skora, hər gün evimdə skoralar gəlir. Hətta öz həkim deyir ki, sənin psixi problemlərin var, mənə ancaq rüşvətxor pul istəyirlər. Mən işləmirəm, eləmirəm, səhətim yoxdur. Necə işləyim, necə ailəm, evin tək oğluyum, necə işləyim ki, mən səhətimlə müalicə olmayım. Heç nə istəmirəm, Canan İlham Əliyev. Meydal, heç nəyim işləmirəm, səhətim istəyirəm. İcra başçısına müraciət eləmişəm, məni lağa qoyur, yola verir. Baxmırlar. Və mən çarəsiz qalmışam. Qazilərimizə hamısına şamildir. Ümumiyyətlə, döyüşçülərə baxan yoxdur. Zirabaşsız deyir ki, yəni mənə görə döyüşməmsən, yəni özünə görə döyüşmüsən. Yenə deyirəm, peşman deyirəm. Yenə olsa yenə gedərəm. Allah yenə şəhidlərimizi rəhmət eləsin. Amma belə hörmətsizlik, belə saymamazlıq olmaz. Səhətimi geri istəyirəm. Axşam bilmirəm mən baş alıb başıma hava gəlib hara gedirəm bilmirəm. Atam arxamca düşür, gəlir, əllərim əsir, əsəblərim yerində yox, işləyə bilmirəm. Səhət baxımlılar. Sizə müraciət eləmişəm. Zorabaşısına edirəm, deyir, ged özün iş tap. İş tapanamsa, mən sizə iş müraciət eləyərəm. Madi, mən vətəndaş yox, döyüş iştirakçıyam, könüllü. Allah yenə deyirəm, şəhidlərimizi rəhmət eləsin. Və səhətimi istəyirəm mən, səhətimi geri qaytarmaq istəyirəm. Və işdən təmin olmaq istəyirəm, ailə başçısı olmaq istəyirəm. Səhətim amma yol vermir. Xahiş edirəm, mənim bu fikrimi yaxşı münisbət cavab verəsiniz. Mən yəni ki, hər gün əsəb stres içindəyəm. Çünki az qalı özümü öldürəm də. Yəni, belə baxımsızlıq, çarəsizlik belə olmaz. Bizim dövlətimiz var. Canan İlham Əliyev, xahiş edirəm. Mənim müraciətimə yanıt verin. Baxmırlar da. Bir il ərzində mənim qapımı açan olmayıb ki, səhətimlə bağlı, ümumiyyətlə, vəziyyət nə yerdədir. Gəlirlər ancaq, məsəl üçün, işıq falan bu qədəy oldu falan. Evin tək oğluyam, dədəm işləyir, bə nədən ödəyim? Mənə iş versin falan. Evin tək oğluyam, dədəm işləyir, bə nədən ödəyim? Mənə iş versin ki, səhətim normal olsun ki, işləyim ki, vəziyyətdən çıxaq. Saymamazlıq baş alıb gedir, hörmət qoyan yoxdur. Hörmət o deməkdir ki, deməkdir başqa nəyəsə. Sazəki biz ən azından vanaqlanmırlar. Bir dəfə qapı açan olmayıb ki, falan kəs döyüşdə olub, ən azından bilirlər. Hamısı bizdən yaxşı bilir, zira başçısı. Canan İlham, hamısı bilir ki, kim döyüşdə olub, olmayıb. Maraqlanıb, bilirlər. Amma bir dəfə qapına salınıb ki, işləmirsən, səhətin yol vermir, ailədə vəziyyətin nətərdir, baxmırlar. Və mən dərdimi kimə deyim, neyinim, özümü öldürüm mən.